İnanmırdı tamaşaçılara. Bax, tortu da gəlib. Tortun üzərində nə yazılıb? Bugün canlı efirdə həmin o xanım hə görək deyəcəkmi? Brilliant üzük də buradadır. Göstərirəm. Yaxından operatorlarımız göstərə bilirsinizsə, bunu da göstərin. Deməli, nə yazılıb? Allahın əmri, Peyğəmbərim izni ilə filan kəs xanımı Zaur Kamaldan istəyirəm, yəni sizdən istəyirik. Nə deyirsən, Zaur Kamal? Məndən niyə mən başa düşəmirəm? Hələ özünə bir həd cavabını alaq sonra. Üzüyü də buradadır. İki xanımdan biri olmalıdır. İkisi də çox həyəcanlıdır. Günel ümumiyyətlə, Günel ümumiyyətlə özünü itirib. Yo, mən bilirəm, mənə aid deyil, ona görə dəqiq. Rahatam. 100%. Gəl baxım, görüm kimin barmağın olacaq. Başqasının üzüyü olmaz. Yox, görək kimin barmağı, sən nə bilirsən kimin? Yox, başqasının üzüyü. Baxaq, görək kimindir. Düşər düşməz olur. İndi düşəcək. Xanımın dur. O, mən düşər xanım... düşməzi var da, yəni olmaz. Sən evlisən? Əlbəttə ki. Ha, nə vaxt evlisən sən? Başladı bayır. Mahnını verin, oxuyum, sonra da mən eləyərsən. Sən... Sənə yaddı deyirsən bu? Hə, mənə 100% əminim. Günel sənə çıxsa? Adım kimi əminim. Hə deyəcəksən, Yusuf müəllim burada da aqsaqqal kimi. Bunu bütün hamısını... Hə deyəcəksən deyəndə ki, o mən... Adı çəkiləcək, görüntüsü efirə çıxacaq, həmin bəyin adı deyiləcək və öz sevgisini bildirəcək. 40-ın onda olacaq, gəl oxu hələ. Qəmzə bacı buradan salam deyirəm. Nə, Yusuf müəllim? Qəmzə bacı mamasıdır. Mənim sanatoriya dostumdur, bir gözəl insandır bunun. Tanıyırsınız? Buy, biz bir de sanatoriya. Bunun anasını, tanıyırsınız onun anasını. Hamısını, mən analara tapşırıyorum mənim de. Anaların yanında okuyumusunuz. Allah ömür versin hamısına. Bütün anam mənim. Final da nənəsi buna salam deyirəm. Hə, Motu. Kimə gəli bu üzü? Ay, Motu, sən də tamaşaçılar kimi intizarda qal, biləcəksən bu üzü kimə taxılacaq? Bəlkə, Arzu xanım, bəlkə sənlikdir. Arzu xanım bugün doğum günüdür, təbrik edirəm onu. Elə 100% ona gəlib. Təbrik edirəm. Sevdiyi insan tərəfindən gəlib. Yox, ad günü ayrı, bu ayrı. Hədisə biz də sevinərik. Biləcək. Hə deməyəcəksən, səni güclə yox, sadəcə ürəyinin səsinlə cavab ver, deyəcəksən. Başım sayə çirəyi məğrur, qayğın məhəbbətin ay arzu gəlib. Arzu budur. Başa qar yasız, bir-bir üzrən qar yasız. İnşallah, bəncdə nəsildə belə bana tərdər yasak. Qaradır saçları belidir incə. Hə, dedi də, dedi ki, bu oğlanı necə sevməyim, oğlan gələcək, indi gözəl bir ifa səndən eşidəcək, qız. Bitti. Hə, ay Motu, ay Motu. Əsas məsələ gəlmədi. Studiyada, efirdə Motu. Hə, aldım, hə, nə aldım. Mən dörəm, ya, elə bilərlər mənə. Ayza. Bir dəqiqə görə Motu nə deyir? Mənəm bu. Hə? Mən dörəm axı. Nə sən sən? Oğlan anı deyir, oğlan. Deyir, deyir, sən sən, deyirəm, mən dörəm axı. Bu qız baş, aləm qatır bu qız. Dur, diş durmur, bu pırpıt saç. Bir dənə keçin.